İyulun 12-si saat 13:50-dən 17:00-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Qarakilsə rayonunun Qızılcıq və Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonunun Minkənd və Kəlbəcər rayonunun Molla Bayramlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görülüb.